Salam əziz dostlar, mən sizə bəzi mənzilləri, satışda olan bəzi mənzilləri indi sadalayacağam. Hansı ki o mənzillər tikinti şirkətinin satdığı qiymətdən belə aşağı qiymətlərdir. Niyə görə? Onlara bəzi şirkətlər var ki, həmin binalara beton verir və yaxud da ki, hansısa bir plastik qapı pəncərə verir. Onun əvəzinə verilən, barter üçün verilən mənzillərdir. Ona görə bu mənzillərin kvadratlarına görə qiymətləri çox münasibdir. Mən o mənzilləri sadalayıram sizə. Deməli, Qardaş MTK Masazır, Modern City, Duz Gölü ilə üzbəüz, 2 otaqlı, 51.73 kvadrat, kvadrat qiyməti 800 manat, inşaat bitib təmirlə başlamaq olar, binada yaşayış var. İkinci, yeni inşaat, Yasamal rayonu, Zıqanın tikdiyi Main yaşayış kompleksinin yanı 83 kvadrat deməli 3-cü mərtəbə kvadratı 1350 manat. Binada tikinti işləri davam edir. Növbəti Çinarlı Park Bakı şəhəri Abay Xınayev küçəsi 78 Dərnəgül metrosunun yaxınlığında Binəqədi polis idarəsinin arxası. Deməli 3 otaqlı 99 kvadrat 16 mərtəbənin 10-u deməli 1500 manat kvadratı binada tikinti işləri bitib təmirə başlamaq olar. Növbəti Olimp 18 MTK Bakı şəhəri Nəsimi rayonu 3-cü mikrorayon 30-18-ci məhəllədə 3 otaqlı 131 kvadrat, 7 mərtəbənin 3-ü, kvadratı 1500 manatdan binada tikinti işləri tamamlamaq üzrədir. Qarayev City MTK Bakı şəhəri Nizami rayonu Şirin Mirzəyev və Kamil Balakişiyev küçəsinin Qarayev metrosunun stansiyasının çıxışında 3 otaqlı 115 kvadrat 14 mərtəbənin 2-ci mərtəbəsi 1700 manatdan kvadratı binada tikinti işləri davam edir. 2023-cü ilin sonuna qədər bitəcək. Bu siyahını belə deyəndə daha çox uzatmaq olardı. Mən sizə Bakının fərqli yerlərindən satışda olan mənzillərin kvadratlarını məlumat verməyə çalışdım. Ümumiyyətlə tikinti şirkətləri MTK-larla iş görəndə kimisi beton verir və yaxud da kimisi elektrik, deyək ki, misal üçün naqilləri verir. Onun əvəzinə onlara pul əvəzi verilən mənzillərdir ki, hansı ki o şirkətlər bugünkü gündə onları çox münasib qiymətdən satışa çıxardılar. Bunların bəzilərində binada tamamlanmış yaşayış olan binalardır, bəzilərində təmir davam edən binalardır. Hər halda bu kvadrat qiymətlərlə siz bu mənzilləri alsanız, sizə yenə də sərf eləyir. Əlaqə nömrələrimiz var. Zəng eləyib daha ətraflı məlumat ala bilərsiniz. Bundan başqa da siyahlarımız var. Diqqətinizə görə təşəkkür edirəm.